Макална даваме, Вашингтон почтасы гезитенең обзор да ашкарылышларга асасланганда неме дейди? Австралия, Яңа Зеландия, хәтта Канада катарлык дәүләтләр якында чөчтәрлек дәрҗәдә байкый ди ки, Джунго хөкүмәте аркасыз турып, пул чыгарып, пул биреш, пара биреш аркылы кешеләрне сатып алып, шу дәүләтнең сиясәтегә, алий мәктәпләргә, билим хәзисе, тәтқиқат орынлары ва şirketләргә сыгып киришкә урынды. Amerika'daki Uygurlar cemiyetinin başkuruşudaki doğru bitinin bütün ehvalığı nezere salsanız, bununla kişilerini hakaretle vatkan, tılla vatkan, karık, uyuk, töhmet çepla vatkanmış yazmıla mı? Delmanmışın da. Ne mi deydi? Pul çıkarıp, pul biriş, para biriş arkalık kişilerini seti bilip, şu devletlerinin siyasi diye, alim mekteplerine, bilim hazlisi, tədqiqat orulları və şirkətlərə sınıb giriş görün. Bizim üzümüzdən Uyğurlarının beşli ütüvatqa işlərini Mış liksiyyədi gepləri seleştirik görsənlər, bu nədə vətəndir. Obzorda, Washington Postçısı gizlətən obzordu, bunda qılq eləndi. Amerikanın siyasi adəmləri və bilim tədqiqat çəmbirikə də məsələnin əğirliğini donub yetib, bunun təqabıl turuş tədbirini ilişki başladı. Washington Postçısı gezeti obzordu şundaq deydi ki, Amerikanın siyasi adamları ve bilim tədqiqat çəmbirikə də məsələnin əğirliğini tonub yetib, bununla təqabıl turuş tədbirlərini eləşqə başladı. Washington Postçısı gezeti senator Marco Rubio'nun sözlərdən nəql keltirib, mındaq görsətdi. Biz Rusiyanın Amerikadakı saylamğa aralaşqanlığını köp mühakimə qıldıq. Lekin Jungunun bizning ommaviy siyosatlarimizga va negizlik erkinligimizga ta'sir ko'rsatish uchun ko'rsatgan tirishchanligining qanchalik zo'r ko'lamda ishkanligini kishilar tasavvur qilib yetolmaydi. Ular, ya'ni Jungo kompartiyasi butun kuchini ishga solib, o'zining obrazini yaxshilabla qolmay, ta'sir ko'rsatishning tig'i uchun maxsus Amerika puhralara qaratdı. Yuqarqlarla qanbay, Jungo kompartiyasi üzünün təsirini sındırış və körsüçünün küçünü Amerika puhralara qaratdı. Jungo'nun uzarğan qolu hər qaysı əlləgi sınıb görəb, ahbarat uçurunu tızgilləb, üzünün obrazını yarattı. Dikkat vətəndaşı. Washington Postçısı gizlimi deydi, Jungo'nun uzarğan qolu hər qaysı əlləgi sınıb görəb, Ахбарат учурыны тизгинлеп, өзінің образыны яратты. Джунгуның рейси Джинпен 2014 жылы ашкары алды мындақ білдірді. Джунгу бірлісеп бөлімі үстігі алған қызмет Джунхуа милләтлері бүйік гүлінішінің гүхәрідір. Бұл сөзден Джунгу үкіметінің Джунгуның ішкі вә тешіді ки, İşçi və teşidi ki, cüngu doğrusudur ki, cemaat pişkiri və muhakimələgə təsir körüsüsü ki, qançilik itibar birliqallığını körəvə alqalı bulundu. Cüngunun uzarğan qolu süptədə, cüngu birliksə bölümü, bölümü qaraşlıq orqalla və xadımlarının salayiti və çət əl hükümət əməldarları, yoxur dərcəlik xadımla, Və çət əllərdəki cüngulıqlarını hərəkət gəkəltürüb, buladın asaslıq məqsidi təsir görüstüş, ağdırmıçılıq qılış. Çət əl adəmlərini qolqı kəltürüb, təsir görüstüş və şu dövlətdə ağdırmıçılıq qılış. Hətta zörür təpilqanda hükümətini, qanunlu ayını bütüb, cüngu kompartiyasının bütün yer şəhərdəki obrazi və mənbətini yuqur götürdü. Senator Marco Rubio guahlıq iliş jığını təkitləb mündaq kürsət. Cüngu qolunu uzartıb, xəlqara da cüngu üzü ümit qılğan obrazını yasab çıxmaqçı boldı. Taşqırı dünyaga müstəbit siyasi tüzümünü eksport qılmaqçı boldı. Bəlkə uçur ahbarat bunun kəynidi ki, halqılaq məsələdir. Senator Marco Rubio mündaq kürsət.
uzarğan kolunun en mühim amılı kuturi texniki internet tor bətlerine başqırışkı mərkəzləşkən. İgilik hukuk mənisi bu işe tor bətlerine tizgilləşkə mərkəzləşkən. Dövlət işçi de kanun tüzüş bilərlə, tüzüş pilallaş arqılıqla əməz, hətta xəlqara yığılların paydınlıb tor bətleri və cemaat alaqı mətbuatlarını tizgillidi. Dikkat et. Marco Rubio'nun deydi. Her kıl yolların paylanıp torbetlerin tizgilliydi ve cemaat alakı metbuatlarının tizgilliydi. Sile Amerika'daki Uygurlar cemiyeti torbetti ki baştan ahırı. Biz ki 10 yıldın bir bu torbetten şifadesi karapakanları metikotlendi. Tizgilliydi. Torbetleri ve cemaat alakı metbuatlarının tizgilliydi. Cungo alakadar teknik keşf kılıp kol tülpon kıskı uçur sahnisten paydalanıp Cungo hükümeti sezgür meselede pisaplıgan meselelerini muhakeme kıladığan çet eldeki torbetlerinden Cungo kirişini çekildi. Bu yılın beşi durak bir haber dımda görüştüldü. Cungo hükümeti allakaçan ekim meselelerini tizgilleş ve ekim meseleler doğrusundaki ahbaratlı baş kuruşuna yolga koydu. Cungo'nun yarışarı planı karta senatör Marco Rubio bunda görsetti. Şimdi Tinç Okyan rayının kelgüsü de erkillik ilgiliş üçün Amerika delmiş beyt de şimdi Tinç Okyan rayındaki istifaklaşla olanın münasibetini küçeytip bulup mu Japonya, Avustralya, Hindistan, Katarlık, demokratik erkin devletle otursa da siyasi, her bir diplomatya sahaları da hemkarlıkla küçeytişi lazım.